Məmməd Ovası Vəliçbər oğlu. Zəngilan rayonu Ağbənd kəndində məcburi köçkünüyük. Qaçqınçılıq gələn vaxtından 30 ildir bu binada yaşayırıq. Bu binanın sakinləriyik. Bir neçə il bundan əvvəl Kristal Abşırın burada City Garden Nərmanov binaları yaşayış kompleksi tikməyə başlayıb. 2021-ci ildən sənədləşdirmək üçün gələn nümayəndələr bizdən arayış istəmişdilər. Demişdilər ki, sənədləri təqdim edin, sizin bank hesablarınıza ödəniş olunacaq pul məbləğində, yəni evlərinizi boşaldasınız ki, biz tikintimizi davam edək. Onlar gedəndən sonra heç bir sənətimizi götürmədilər və getdilər. Üstündən uzun müddət keçəndən sonra başqa nümayəndələr gəldi, Əmlak Komitəsindən gələnlər oldu, Dəmir Yolundan gələnlər oldu, yenidən siyahıya alınmalar oldu. Orada qeyd eləmişdilər atamın adını da, mənim adımı da, hamısını bir yerdə. Orada biz narazılığımızı bildirdik ki, mən burada adlarını təsərrüfat başçısıyam, ailə başçısı kimi mənim adımı atamın üzərində qeyd ediblər. Onu xətt çəkib ayırdılar. Dedilər ki, bu siyahıda düzgünlük yoxdur, gedib bunu dəyişəcəyik və gələcəyik. Həm də bununla yanaşı, o siyahı olan qeydə alınan zaman burada yaşamayanların da adları siyahıda yox idi. Bunlar getdilər. Bir müddətdən sonra yenə gələndə adları olmayan şəxslər siyahıya əlavə olunmuşdu. Mənim adım hal-hazırda siyahıda olmalı olduğu halda siyahıya yazmayıblar. Mən Məmmədov Vələçbər Telmanoğlu, Zəngilan rayonunun Ağbəd kəndinin qəsəbəsində yaşamışam. Özüm Qarabağ döyüşçüsü qazisiyəm. Həm də ki, şəhid ailəsiyəm. Cavan qardaşım da şəhid olub. Özüm də qaçqın düşmüşəm, gəlmişəm bura. 30 ildir burdayam. Nə hökumətlə müş davası eləməmişəm, nə torpaq davası eləməmişəm, nə pul davası eləməmişəm. Heç bir qurumada şikayətim olmayıb. Pis yaxşı burada dözüb yaşamışam. İndi mənim övladım bura gəlib plana düşəndən sonra dəmir yol bunu qeydiyyata alıb. Burada indi kristalın tikintisi gedir, o başqa şeydir. Bunu bizi qeydiyyata alan dəmir yoldur. Dəmir yolun əmlakı alıb. Əmlakı da gedirik. Burada məsələn departament infrastrukturu var. Orada Bəhrəm müəllim var. Şükür o Bəhrəm. Siyahını o alıb, aparıb. Mənə 100 dəfələrlə sənət alıb. 2021-ci ildən mənim sənədlərimi gündə mənə göndər, get sənət al, alıram, gətirirəm deyir. Saxla, gələcək pul verəndə sənədləri verərsən, qol çəkəndə verərsən. Gətmişəm adlarını, Qaçınkomdan deyib, arayış, təsərrüfat adlarını almışam. Uşaq ayrı alıb, mən ayrı. Ondan sonra JEK-dən almışam. Bizim icra nümayəndəsi, özü də bax, yenə arayışlar verib, təqdim eləyə də bilərəm, bir dəqiqə buradadır. Gələndən sonra da deyirəm, arayış deyim, sən almışam, deyir ki, mağa vermə. Gelin, bəs deyirdin, alacaq, kime verim? Deyir ki, nə bilim, siyahı tarif gedib, çoxdan yazılıb. Deyirəm, bu siyahını siz yazırsınız. Siz də, onlar da gələndə bizim siyahını yazmışdılar. Bir yerə yazmışdılar, Atabala yazanda. Mən dedim ki, qardaş, bunu sən səhv yazmışsan. Bu adlı təsərrüfatdır. Bunun iki uşağı var. Üzr istəyirəm, hələ bir yoldaşda ağır ayaq hamilədir. Bəhrəm Şükürov dedi ki, mən sənətə baxmıram. Deyirəm ki, dünən sırağayın sənə sənət verdilər. Bu sənətlər dəyişiləndə kimə verdilər? Sana veriblər də. Frankes də deyir ki, sən. Mənim məsələn, burada siyahı da adı olmayanları yazmamışlar. Olan siyahların qəbul elədi, mənim siyahımı qəbul eləmədi. Bir də qayıdıb mənə deyir ki, bu binanın girişində qapıda bir giriş var. Ona görə bu qapı girişi bir olduğuna görə biz sizə pul vermirik. Deyirəm, niyə görə? Əgər qapı girişinə bir qapıya görə pul vermirsənsə, o binanın o başından da girişi bir qapıdır. Orada iki adama pul verilib. Bir qapıdan girişə. Faktı ki, yeri gələndə də o adam qeydiyyatı burada olsa da heç burada yaşamayıb. Yəni, bunu Liboy qonşuladır. Burada ən azından elə bir ki, məsələn, indi qeydiyyatda olanları qırağa qoymaqla, məsələn, çoxdu burada olanların, kimsə indi qırağda ev var, otaq darısqal olub, gəlib kiraya qalıb, onu qırağa qoymaqla götürəndə burada 10 nəfər ailə yaşayır. Mənzil başı 10 nəfər. 13 nəfər götürüblər, yazıblar. 13-14 nəfər. Bizi oradan siliblər, ələbə kimlərsə yazıblar. Bəs digər ailələrə elə olunmu ki, məsələn, ayrı... Digər ailələr, məsələn, burada yaşayan da var, yaşamayan da var. Məsələn, hamısı adlarını təsərrüfatdan olan insanlar da var. Hamısı adlarını 50 minin alıblar. Bizi də özə pul verəndə gecə gəlirlər xəlvət. Xəlvət gəlirlər, oğrun pul verirlər, gedirlər. Bir dəfə də olsun bu milləti bura yığıb. Demədilər ki, ay millət, biz gəlirik, sizə pul verəcəyik, ev verəcəyik, sizi köçürürük. Gedin orada, bir sən qərara gəlin, fikirinizi bizə deyin. Bu olmadı, millətlə görüşən olmadı. Sadəcə olaraq bir adamın evinə girdilər, bir adamın evindən çıxdılar, işi onların əli ilə qurdular. Bir nəfər edib o başda olan qonşumdur. Şirkətin bir adını çəkin.
Kristal Afşeron'dur. Kristal Afşeron'a müraciət eləmişəm. Deyir ki, biz pulu köçmüşük dəmir yola, sizin biz siyah işinə baxmırıq. Siz gedin probleminizi dəmir yolu. Sizə pulu dəmir yolu vermək. Biz köçürmüşük, biz siyahıya baxmırıq. Pul alan ailələrdən soruşmuşuz ki, sizə nə qədər məbləğdə pul verir? 50.000. 50.000 verir. Soruşmuşam, hamısına da 50.000 verir. Dəqiq 50.000 verir. Dəqiq 50.000. Yəni ki, bir qəpik o yenməyən yox. Hələ sibtədən də razılaşmışlar 55.000-ə, getdilər, gəlmədilər. İşverənlərin, bunların adamları var, makler kimi istifadə elədilər, onu göndərdilər ki, gəlmirləri 55 çoxdur, 50-yə rahatsız ya. 50-yə də razı olduq, indi gəldilər belə. Hamıya da gəlib gecə ilə pul verib qaçıblar, imeyini bizi saxlayıblar burada. İki nəfəri saxlayıblar, iki ailəni, bir ailədə yuxarıdadır. De o ikinci məsələ. O üç ailəni saxlayıblar ki, bunlara da deyiblər ki, siz çıxın gedin, bunlar tək qalanda gəlib binanı uçurdacaq. İşığınızı kəsəcəyik, qazınızı, suyunuzu, qazımız yoxdur burada, onsuz da işıqdır. Deyir, gəlib işığınızı, suyunuzu kəsəcəyik, qalasınız burada. Mən vətən xaini deyiləm ki, mən bu millətə canımı qoymuşam, şəhid vermişəm. Mənim bu oğlum Murovda olub, bunun barmaqlarını don vırıb. Bu boyda, özdə dəmir yolda, 10 ildə dəmir yolda işləyir. Bu boyda əziyyətin qabağında 3 dənə statusum qaçqınlıq olu ola. Bəhrəm Şükürov bu niyə? Bəhrəm Şükürov açıq deyirəm, qoy bunu hamı bizim prezidentə. Prezidentə də deyirəm ki, şikayət edin, kimə deyirsən, deyirəm. Prezident gündə deyir ki, müharibə veteranı, şəhid ailələri, sosial təminatını yaxşılaşdırın, ödəyin. Bunlar ancaq gəlir bizə işləm. Bu Bəhrəm gəlir bizə deyir ki, get hara deyirsən, de. Dövlət bizim qayğımıza qalır, bizi dövlətlə yazırıq, eləyirik. Hamısın deyir ki, kim hara yazır, yazsın, mən bilmirəm. Siyahı belə gedəcək. Mən prezident aparatının administratoruna müraciət eləmişik. Məktub yazmışıq prezidentə. Neçə dənə məsələn yerlərə, birinci bunların özlərinə müraciət, əmlaka müraciət eləmiş ki, əmlak deyir ki, bizlik deyil, bəhrəmlikdir. Gedin sənədlərinizi verin ona, siyahını o yazır. Bəhrəm ümumiyyətlə hansı işin orada? Bəhrəm departamentdə infrastruktur işləyir. Oranın rəisi, adı Elçin Zülfüqarovdur. Onlar indi sonra təzə gəliblər deyəsən. Mavini də ki, Samir Vəliyevdir. Bəhrəmdə. Bəhrəmə deyirəm ki, Bəhrəm müəllim, sənəti kimə vermirsən, qəbul eləmirsən. Mən aparım, verim ona. O mənə desin ki, sənəd düşmür də, qanunu sənətimi verim, o da mənə qanunu izah eləsin, mən də çıxım gəl. Deyir, mən heç kimi adım vermirəm, heç kimə də heç nə demirəm, mən də sənət qəbul eləm, get hara bilirsən elə. Deyirəm, məhkəməyə verəcəm, Daxili İşlər Nazirliyinə, prokurora, korrupsiya deyir, get əlin hara qəlbi də orada qoycun. Burada mən yaşayıram, bax bir otaq bir mənim ki, bu otağımda bax burada. Burada siz kimlə yaşayırsınız? Burada mən ailəmlə yaşayıram, bir də qızımla. Yəni burada məsələn, qızım da mənim üstümdədir, indi təzəlikdə onu köçürmüşəm. İndi neçə ilə onu köçürmüşəm, onun mənim üstümdədir də qızım. Ancaq burada biz yaşayırıq, ailə ilə mən yaşayıram, onlar da adqəmi yaşayır. Onların yemək, içməyə adqəmi orada, cavan ailədir, mən onlara qarışanmaram, amma sadəcə də xod bildir. Burada da ki, bu uşaq yaşayır ailəsi ilə, keçib baxa bilərsiniz, buyurun gəlin baxın. Buyurun gəlin baxın, iki körpə uşağıdır, bax bunun şəraitinə baxın. 93-cü ildə gəlmişsiniz, 93-cü ildə gəlmişsiniz, hə. Bununla da ələbə mənə deyir ki, bu cikli otaqlardan çölə qapaş. Binanın mən qanunum pozanmaram, ama ki, orada qapısı vardı, hörmüşəm, ama binanın qapısını mən poza bilmərəm. Qayda qanun pozanmaram. O qapını bağladıq. O bana axıran dedi ki, qaçqınlar ayrıdır, olsun axıran ayrıcıdır. İndi axıran köçüb gedib, biz qalmışıq burada. Bunlar da gəlir qapını bahanə edir, deyir buradan açardım. Deyirəm, bu binanı mən nətər söküm? Artırmağa icazə yox ki, şərait olsun. Belə də qapını sökə bilərəm, mən bu otağın harasını söküm, haradan qapı açım? Bir də ki, xahiş edirəm, rast ki, bunlar belə edir, mənə pul lazım deyil, evə işim, mənim torpağımı versin, evimi, eşiyimi orada deysin, mülkümü versin, mən gedirəm ora. Mənə Bakı lazımdır, nə onların pulu lazımdır. Zəncilana gedirəm, mən Ağbənd kəndindənəm. İndiki o qəsəbə deyilən yer var, Ağbənd, o Zəngəzur deyilən. Mən Ağbənd sayacağım, mənim şəhidimin də qəbri oradadır. Mən can atıram ki, ora getməyə. Mən Bakıda istəmirəm yaşamağa. Nə bunların 50.000-ini istəyirəm, nə bunların evini istəyirəm. Ev istəyəsə olsaydım, indiyə qədər müraciət eləyib deyərdim ki, mənə ev verin. Mən evzər istəyirəm, mənim torpağımı versin, kəndimi versin. Pisin evimi, eşimi versin. Mənim uşağım məktəb oxuyub, 5 il məktəb oxuyub, yol nəqliyyatını oxuyub. Yol polisidir. Ancaq böyün gedirəm, hansı quruma gedirəm, deyir 40 min vericinə sənin oğlu işə götürürüm. Bunun əlində diplomu olara, hələ bu mühafizəyə zorla götürüblər bunu. Mən indi nə eləməliyəm? Yaxşı.
Bu vətənə bu boyda məsələn bu önkü günü bunun sənədlərini araşdırdım. Bu yol polisidir. Mən 40 mini hardan alım verim mən qaçqın şəhid ailəsi. Mənim torpağımı versin çıxım gedim torpağıma. Həkim bir. Mənə 19-cu mərtəbədə 20-ci mərtəbə bina lazım deyil. Mən o binada yaşamamışam. Mən kətçiyəm. Kətçiyə nə lazımdır? Torpaq lazımdır. Əymək, becərmək. Mən də nə deyim, nə istəyirəm? Bunlardan heç nə istəmirəm. Mənim yurdumu versinlər, gedim yurduma. 30 ildir burnumun ucu görünür, şəhidimin qəbrini gəlib ziyarət edə bilmirəm.